lar hər birinizi xoş gördük. Bugünkü dərsimiz 4-üncü səf Azərbaycan dil dərsliyindən Tom özünü fəda edir. Uşaqlar, təsəvvür edin, geyimimizə təzə qız gəlir. Sinif yoldaşları onun rəğbətini qazanmaq üçün dərddən qabıqdan çıxırlar. Hətta onların arasında əsl rəqabət yaranır. Belə vəziyyətdə siz özünüz necə aparardınız? Yəni ney niyədir? Siz də o qızla dostluq etməyə çalışardınız, yoxsa sakit durardınız? Necə ney niyədir? Öz fikrinizi yazarsınız yəni baxaq. Bekki sinifdə təzə qız idi. Onların ailəsi birinci əvvəl bu şəhərə köçmüşdü. İndi sinifdə Alfredlə Tom arasında Bekkinin rəğbətini e, qazanmaq uğrunda rəqabət gedirdi. Hiss olunurdu ki, Alfred bu mübarizədə Tomu udur. Tom dəcəlliyi ilə məşhur olsa da, onunla söhbət etmək Bekki üçün daha maraqlı idi. Lakin günlərin bir günü Bekki ilə Tomun boş bir şey üstündə mübahisəsi düşdü. Onlar bir-birilə küsdülər. Artıq neçə gün idi ki, danışmırdılar, ancaq barışmaq üçün ikisinin də ürəyi gedirdi. Alfred kiftə idi. Bütün günü Beckin ətrafında dolanırdı. Böyük tənaffüsdə onlar məktəbin e, həyətindəki skamya da yanaşı əyləşib kitabdaşı şəkillərə baxırdılar. Tom başqa uşaqlarla oynasa da bir gözü Beck-də idi. Qız ona tərəf gözücü belə baxmaması Tomu lap özündən çıxarırdı. Ancaq Beki hər şeyi hiss edirdi. Tomun ona görə necə əzab çəkdiyini görüb ləzzət alırdı. Bir azdan Tom harasa yoxa çıxdı. Vaxt keçir, o isə gəlib çıxmırdı. Ona görə də Alfredlə oturmaq Bekini darıxdırırdı. Oğlan qızın darıxdığını görüb hey şəkilləri göstərirdi. Axırda Beki dözə bilməyib qışqırdı. Eh Sən də elçək görək. Sənin şəkillərin mənə lazım deyil deyib yerindən sıçrayıb buradan uzaqlaşdı. Burada çalışma biri var. Gəl uşaqlar çalışma birə baxaq, uyğunluğunu müəyyən edək. Ürəyə getmək, özündən çıxmaq, əzab çəkmək, ləzzət almaq. Görək bunların mənaları nələrdir. Ürəyə getmək, ürəyə getmək, uşaqlar ə, həddən artıq Deməli ürəyə getmə, həddən çox istəmək, özündən çıxmaq. Nə olar? Özündən çıxmaq, həyəslanmaq, coşmaq, əzab çəkmək, sıxıntı içində olmaq, ləzzət almaq, xoşlamaq, bəyənmək. Məni boşluğun yerinə hansı ifadə uyğun gəlir? Alfred Keftə idi, bütün günü bekin ətrafında dolanan necə pişik kimi, qarışqa kimi, pərvanə kimi. Pərvane kəpənəyi deyillər uşaqlar. Pərvane işığın ətrafında fırlanır, baxır da orada e, istliyininə, işığın istliyininə dözməyib məhv olur. E, o məna var. E, kimsə kiminsə ətrafında fırlananda deyirlər pərvane kimi. Yəni məcazi mənada istifadə olunur. Keçək indi ikinciyə. Alfret nihayet başa düşdü ki, bəlkə Tom Sawyerə görə Tom Sawyerə açıq vermək üçün oturub onunla danışırmış. Həmin an onun Tom'dan daha çox səhrləsi getdi. O durub sinfə yollandı. Sinif otağında heç kim yox idi. Birdən Alfredin gözünə Tomun dəftər kitabı sataşdı. Yaxşı fürsət idi. O Tomun kitabını götürür, götürdü. Müəllimin dərs tapşırığının səhifəsini açıb üstünə mürekkəb tökdü. Bu an bəki pəncərədən Alfredin nə elədiyini gördü, amma bir söz demədi. Demədən oradan uzaqlaşdı. O istəyərdi Tomu tapıb əhvalatı ona danışsın. Əlbəttə də Tom razı qalıp təşəkkür edəcəkdi. Onlar barışacaqdılar. Ancaq Beki yarı yolda fikrini dəyişdi. Qərar aldı ki, Tom-a heç nə deməsin. Axı nəyə işinə qalıb? Qoy Tomla Alfred özləri münasibətlərini aydınlaşdırsınlar. Birdən dəhlizdə Tomla Beki üz-üzə gəldi. Bir anlıq onun nəzərləri bir-birinə sataşdı. Tom özünü toparlayıb qıza dedi: "Beki, mən o gün çox pis hərəkət elədim. İndi özüm də peşman olmuşam." Bir də belə iş tutmayacağam. Gəl barışaq, yaxşımı? Lakin bu üzurxaqlıq qızı qane etmədi. Siz məni rahat buraxsanız, bırax mən sizə çox minnətdar olaram. Cənab Thomas Sawyer. Mən daha sizinlə danışmıram. O başını dik tutub uzaqlaşdı. Başqa vaxt olsaydı Tom deyərdi, "Xoş gəldin, çox elə lazımdır." Ancaq indi özünü o qədər itirdi ki, ağzından bir cümlədə deyə bilmədi. İzə yenə burada bir uyğunluq verib, deyir uyğunluğunu müəyyən et. E, acıq vermək, gözünə sataşmaq, özünü toplamaq, özünü itirmək. Burada müəyyən frazoloji birləşmələr verilib. Gəl indi biz onların mənalarını açıqlayaq. Acıq vermək təsadüfən görmək, birdən görmək, xeyr, çaşmaq nə edəcəyini bilməmək, xeyr, qəsdən hirsləndirmək, acıqlandırmaq ki Tomu açıq gəlsin deyəgəs ilə Alfred ilə dostluq elirdi. Gözünə sataşmaq, təsadüfən görmək, birdən görmək, özünü toplamaq, var gücünə yığmaq və səfərmər olmaq, özünü itirmək, çaşmaq, nə edəcəyini bilməmək. Tomun kitabına Alfred ni yemrək qəp tökdü, uşaqlar. E, nə üçün? Çünki Bekki Tom'a acıq olsun diye onunla dostluq edirdi. Çünkü peki Tom'a acık olsun diye acık vermek için için onla dostluq edirdi Buna görə də o Tomlanla zəhləti getdi Aşağıdakı hərəkətlərə görə Bejkinin xarakteri barədə nə deməyə olar? Uşaqlar, ümumiyyətlə burdakı obrazları mənfi, müsbət olaraq ayırsaq, kimi mənfi götürərdiniz, kimi müsbət? Üç obraz var: Alfred, Tom, Beki. Nə nə düşünürsüz? Burda müsbət obraz kimdir? Mənfi obraz kimdir? Tutaq ki, mənim fikrimizcə Tom müsbət obrazdır, Alfred mənfi obrazdır. Amma Beckini tam da yaxşı insan, nə də pis insan adlandırmaq olmaz. Deyər aşağıdakı hərəkətlərinə görə Beckinin xarakterindən nə demək olar? Alfredin Tom-a qarşı pis hərəkətini görüb heçinə etməməsi, hmm, Tomun üzrxahlığını qəbul etməməsi. Məncə burada özünü qürurla aparır, amma heç də yaxşı bir hərəkət deyil. Ən azı ıı, bu sonra Tomun, yəni Alfredin Tom'a qarşı etdiyi hərəkətə görə Tom cəzalanıb bilər axı. Müəllim gəlib görsə, onu açıqlana bilər. Məncə bunu qabaqdan deməsi daha doğru olardı. Amma Tomun üzrxahlığını da qəbul etməməsi heç də yaxşı deyil. Ən azı Tom bir addım atmışdı ona qarşı. Gərək o da qəbul edərdi. Bu bir şifahi bir sual idi. Yenə siz mən bu fikrimdə amma siz e, öz fikrinizi qeyd edə bilərsiniz. Çalışma tam e, 3-cü hissəyə davam edirik. E, müəllim Dobisin bir adəti vardı. Uşaqlar ona verdiyi tapşırığı hazırlayanda o, o da bir kitab çıxarıb oxuyardı. Kitab qoyulan siyrməni o həmişə bağlı saxlayardı. Müəllimin oxuduğu kitab uşaqların hamısını maraqlandırırdı. Bəki sinifə birinci gəlmişdi. O gördü ki, açar siymənin üstündədir. Belə bir fürsət əlindən buraxmağa, buraxmağa heyfi gəldi. Yan yörədə heç kəs yox idi. Bəki kitabı götürdü. Bəki kitabı götürdü. Birinci səhifədəki antonim sözlərdən heç bir şey başa düşmədi. Kitabı vərəqləməyə başladı. Açdığı səhifədə rəngli şəkil gördü. Bu insan orqanının şəkli idi. Həmin dəqiqə kimsə 2000 səhifənin üstünə düşdü. Tom Sawyer qızın çiyni üzərindən kitabə tamaşa eləyirdi. Bəki kitabı tələsik örtmək istəyəndə ehtiyatsız tərpənib səhifəni yarıya-dək cırdı. Qız tez kitabı yeşiyə atdı. Acığından və, xəcal və xəcalətindən ağlamağa başladı. Eyib olsun Tom Məni gödürdün. Yəqin indi hər şeyi müəllimə xəbər verəcəksən. İlahi, mən nə edim? Müəllim mənə cəza verəcək. Məni birinci bircə dəfə də Simin qarşısında cəzalandırmayıblar. Bəki daha da bərkdən ağlamağa başladı. Tom qızın hücumundan özünü itirdi. Öz-özünə dedi. Bu qız lap axmaqdır. Onun ömrü, onu ömründə cəzalandırmayıblar. Nə böyük iş o imiş. Döyəcəklər. Qoy döyüsünlər. Qızların elə hamısı belə olur qorxaqlar. Mən Dobi ismində heç bir söz deməyəcəyəm, amma o onsuz da kitabın kimin cırdığını tapacaq. Burda müəyyən tapşırıqlar var, doğru yoxsa yanlış. Kitab dey, müəllim kitabı stolun üstündə yərməsində saxlayırdı. Doğrudur, yanlış. Bəli, stolun üstündə saxlayırdı. Və kitabın sonunda qaldığını gördü. Son üstündə qaldığını görmədi. Açarın son üstündə qaldığını görmüşdü, yanlış. Tom istititmədən kitaba baxan qıza yaxınlaşmışdı. Bəli, istititmədən yaxınlaşmışdı, doğrudur. Bəlkə ki, kitabın səhifəsini çırdığı üçün cəzalandırıldı. Bu barədə yox, bu yanlışdır. Cəzalandırılmır cəzalandırmağa aid e, adi bir iş kimi baxırdı. Bəli, doğrudur. Yəni onun üçün adi bir şey idi. Səncə anatomiya nədən bəs edir? Çalışma yetdi. Uşaqlar, anatomiya insan, e, insanın orqanlarından bəs edir, hüceyrələrindən, min insan bədəninə aid nə qədər orqan varsa, onların hamısından hə, bəhs edən fən anatomiya adlanır. Anatomiya orqanizmin orqanlarının, toxumlarının, hüceyrələrinin quruluşunu və formasını öyrənən elmdir. Gəlin keçək 4-cü hissəyə. Dərs başlandı. Bir azdan məlum oldu ki, Tom dərsliyi e, mürəkkəbə bat, e, batıb Tom bu işdə günahı olmadığını desə də ona inanan olmadı. Bəlkə oğlanı cəzadən qurtarmaq üçün həqiqəti demək istədi, amma dillənməyə cəsarəti çatmadı. Həm də o elə bilirdi ki, Tom kitabı onun cırdığını müəllimə söyləyəcək. Tom cəzalandıqdan sonra heç bir şey olmamış kimi yerinə qayıtdı. O fikirləşirdi ki, bəlkə də elə özü nadincilik edəndə mürəkkəbi aşırır belə isə bir saat keçdi. Uşaqlar dərs əzbərləyirdilər. Müəllim son siyməsinə açıb əlini kitaba uzatdı. O kitabı götürüb vərəqlədi. Birdən Dobisin qəzəbli səsi eşidildi, eşidildi. Kitabı kim cirib? Cavab verən olmadı. Sinifdə milçək qutsaydı səs eşidilərdi. Sükut davam edirdi. Müəllim bir-bir uşaqlarının üzünə baxıb günahkarı axtarırdı. O Bir-bir hamını qaldırıb soruşmağa başladı. Növbə Bekiyə çatırdı. Tom hə həyecana bürümüşdü. Birdən Tomun ağlına parlaq bir fikir gəldi. O yerini sıçrayıb qışqırdı. Mən cırmışam. Belə ağl sığmaz axmalıqdan heyətə gəlmiş bütün uşaqların ağzı açıla qaldı. Tom bir dəqiqəcə dəqiq dayanıb cəsarətini topladı. Sonra cəzasını çəkmək üçün qabağa çıxdı. Bekiyin gözlərində parlayan heyrat və təşəkkür qığılzları isə ona yüz qat mükafat oldu. Tom cınqrını belə çıxarmadan Mr. Dobisin indiyə qədər heç kəsə vurmadığı təşəhhətli çubuq zərbələrinə davam gətirdi. Üstəlik dərsdən sonra 2 saat sinifdə qalmaq əmrinədədə təbiə oldu. O bu müddət qapıda 2010-u gözləyəcəyini bilirdi. Ona görə də bu cansıxçı saatları itmiş hesab eləmirdi. Həmin axşam Tomun həmin axşam Tom Soyunu ə, yatağına girəndə Alfred-dən necə qısa salacağını düşünürdü. Belki ona hər şeyi danışmışdı. Mac TV-nin Tom Sawyerin macəraları əsərindən çox gözəl maraqlı əsərdir. Uşaqlar hekayənin ardı maraqlıdırsa sizə. siz kitabxanaya gedib həmin bu hekayəni oradan alıb ə davamını oxuya bilərsiniz. Çox gözəl, çox maraqlı hekayədir. Gələk çalışma 8-ə. Mətndə deyilir ki, Tomun ağlına parlaq bir fikir gəldi. Bundan sonra o başqasının günahını öz ə, o başqasının günahını öz boynuna götürdü. Səncə Tomun alnına gələn parlaq fikir nədən ibarət idi? seçiminim mətnindən çıxış edərək əsaslandı. O ağlına aparlıq fikir olaraq Bekkinin cəzasını öz üzərinə götürdü. Çünki düşünürdü ki, beləliklə Bekkinin gözündə yüksələcək, Bek ondan yenidən barışıb dost olacaq. Gəlin baxaq biz indi variantlara. Bir gündə iki dəfə cəzalanmaqla o rekord vurmuş olacaqdı. Bekkinin cəzadan qurtarmaq onun rəqəbətini qazandıracaqdı. Cəzalandığı üçün dərslərlə danışmaq məcburiyyətindən azad olacaqdı. Burada ə Beklin rəğbətini qazanmaq üçün belə edir. Gəlin işə 9-a baxaq, cümlələri davam etdir. Bəki Tomu cəzadan qutara, qutara bilərdi, çünki çalışma 8. Çünki kitabı kimin çırdığını bilirdi. Kitabın. İstə, günə. kimin mürəkkəb tökdüyünü bilirdim. Kimin tökdüyünü bilirdim. Amma o demək istəmir. Çünki düşünür ki, Tom onu e, müəllimə şikayət edəcək ki, kitabı cırıbdı. Bəlkə Tomu cəzadan qurtarmaq üçün həqiqəti demədi, çünki beçki düşünürdü ki Tom müəllimə kitabı onun çırdığını diyecek keçəy növbəti. Mister Dobison ikinci dəfə tomu daha bəşkə cəzalandırdı, çünki çünki gündə ikinci dəfə cəzalandırdı, həm də ki e, müəllimin kitabını sırırmışdı. Müəllimin kitabını sırırmışdı. Keçəy növbəti sual. Səncə bu hadisədən sonra Tomla 5 dəfə rastlaşanda barışa doğru iki addım, iki mətatacaq. Kiçik bir mətn quraraq bu görüşü təsvir et. Çalışma 14 uşaqlar. Burada mənəcə iki addımı beş atacaq. Siz belə davam etdirə bilərsiniz. Tom otaqdan çıxanda qapıda Bekini gördü. Bek ona yaxınlaşıb üzrxaqlıq etdi ki, təşəkkür etdi ki, sən məni cəzadən xilas etdin aralarında bir dialoq yaradına bilər. Tom da deyə bilər ki, boş ver, elə böyük bir şey deyil. Mən onsuz da cəzaya öyrəşikliyəm. Bəki deyə bilər ki, məsələn, yox, əslində sən, sənin kitabına mürəkkəbi sən yox, Alfredin özü tökmüşdür. Mən bunu pəncərədən görmüşdüm. Sənin kitabında Alfred bu mürəkkəbi tökübdür. Və bunların arasında belə bir kiçik bir dialoq qura bilərsən. Tom ona təşəkkür edir ki, çox sağ ol bəki bunu dediyin üçün. Eybi yox, Alfred görər, mən onun cəzasını verəcəm. Belə bir kiçik bir dialoq qurup yaza bilərsiniz. Tomu Alfredə necə dərs verəcəyi haqqında bir epizod düşün və təqdim et. Artıq bu da sizin yenə də 10-cu tapşırıqda olduğu kimi 11-ci tapşırıqda da. Bu sizin təxəyy}^{(i)}ninizə əsaslanan bir şeydir. Məsələn, o Alfredə necə bir cəza verə bilər düşünək görək. O da Alfredin kitabına məsələn mürəkkəb tökə bilər ə vaxt elə bir vəziyyət yarada bilər ki, müəllim əslində əsl həqiqəti bilsin. Alfred də həqiqəti etiraf etdirə bilər müəllim qarşısında. Vəsarə. Siz indi bu epizodu düşünmək sizdən aslı bir şeydir, necə edəcəyiniz barədə özünüz fikirləşin. Mətnin altında xətt çəkilmiş cümlədə o müddət və kimi sözləni hansı sözlə əvəz etmək olar? Gəlin altında xətt çəkilmiş cümləyə baxaq. O bu müddətdə qapıda kimin onu gözləyəcəyini bilirdi. O kim idi Tom? Bu müddət ya yəni, neçə saatdı, müəllim deyə 2 saat sinifdə gözləməyin demişdi. Kimin? Kim idi onu gözləyən? Bek idi. O Tom idi, müddət 2 saat idi. Kim idi ki onu gözləyən? Bek idi. 3-cü hissədə mavi rəngdə verilmiş sözün kökünü ayrılıqda yaz. Verilmiş sözdən kökünü ayrılıqda yaz. Şəkilçi qəbul edərkən o sütün kökündə hansı dəyişiklik baş verir? Yəni baxaq. dört tane söz verip çiğne ömründe Xoş. Sözün kökü nədir? Siniv. Şəkil. Çiyin. Ömür. Buradan qayda nə çıxır? Bəzi sözlərin bəzi sözlərə şəkilçi qoşulduqda şəkilçi deyəndə ismin hal və mənsubiyyət şəkilçisi qoşulduqda ikinci saiti düşür. Qaydasız belədir. Keçən növbəti tapşırığımıza 14. Mavi rəngdə verilmiş abzas hansı sözlə rəng ah, qanununa tabedir? Bu sözlərdən hansı səhv yazılıb? Çalışma 14. Mavi rəngdə verilmiş sözlərə baxaq. Rəng ah, qanununa təcavüz edən olmadı. Sinifdə min çək 3 sayda səsi eşidlədik. Cut davam edirdim. Müəllim bir-bir uşaqların üzünə baxıb günahkarı axtarırdı. O bir-bir hamını qaldırıb soruşmağa başladı növbə bəkiyə çatırdı Tom həyəcan bürümüşdü birdən Tomun ağlına parlaq bir fikir gəldi o yenidən sıçrayıb qışqırdı demə sözlərin səsi oldu cute günahkar həyəcan Burda səhv olan söz nədir? Əslində nə olmalıdı? Həyəcan olmalıdı. Keçək çalışma 15. Hansı sözün şəkilçiləri dəlişi yazılışından fərqlidir? Fikirləşdi sözüdür. Baxaq tərəf zaman nə olur? Fikir sözündəki sondakı r-yə görə ləş çəkisi rəş olur. Fikir rəşdi. Kök kötəkləndi, kötəkləndi. Orda bir dəyişiklik yoxdur. Əzbərlədi. Burda sondakı r-yə görə ləş çəkisi əzbər rədi. əzbərlədim. Şəhərdən yox, oğlanla oğlan la şəklisı nan deyə tərəfsə olunur, demişdim sizə. Oğlan nan deyə tərəfsə olunur daha sonra qadından dan şəklisı necə tərəfsə olunur? qadın nan deyə tələffüz olunur. Bu cür şəkildə qeyd edirsiniz. Çalışma 16. Müəllim sözün fonetiki təşkibi ilə bağlı sə fikir. Hansıdır? 6 səsdən ibarət, 2 sait, 4 samiti var. Müəllim sözü 7 hərif, 7 səslidir. Yeni qaydaya əsasən əvvəlki qaydada bəli 6 səsi idi. 2 sait, 4dür samitdir. Düzdür? Tərkibindəki çingiltili samitlərdən heç birinin qarşılığı yoxdur. Düzdür? m l l m hamsı çingiltici şar qarşılığı yoxdur ahəng qanununa tabe deyil deyir amma əslində ahəng qanununa tabedir səf olan c variantı olmuş olacaq bu günlük bu qədər hələlik